Koronavirus infeksiyası səbəbindən özünü təcrid tələbinə əməl edib evdə qalan bəzi insanlar çox yeməkdən narahatdır. Məsələn, Fransada pandemiya ilə əlaqədar karantin rejimi tətbiq olunandan sonra evdən çıxmayan vətəndaşların yarıdan çoxu kökəlib. Bunun səbəbi nədir və çəkinin kəskin artmasının qarşısını necə almaq olar? İndi baxacağınız sujetdə bu məsələni araşdırmışıq. Karantin rejimində evdə qalan insanların bir çoxu yeməyə meyilli olur. Vaxtında düzgün qidalanmamaq, üstəlik də hərəkətsizlik. Belə olan halda artıq çəkinin qazanılması da təbiidir. Karantində müəyyən məlumatları eşidərkən bizdə stres yaranır. Stres yarananda insanda B1 vitamini çatmamazlığı yaranır. Və bunu aradan götürmək üçün təbii ki, müəyyən tam buğdalı qidalardan daha çox istifadə etməlidir. Bəzi insanlar var ki, onlarda doyum hissi də yoxdur və onlar gün ərzində tez-tez yeyirlər. Çünki ara öğünler özleri de her defa kabul ettikçe hem kaloraj çoxalır hem de her defa bedende insülin artır ve insülin arttıkça insanda bir de daha da çok artır yemek yeme. Onlara mən məsləhət görərdim ara faslarını daha da uzatsınlar. Psixoloq Ofeliya Əliyeva deyir ki, karantin rejimi tətbiq edilenden bu mövzuda ona müraciət edenlerin sayı artıb. Çok keyfiyyətli bir vaxt var ki, biz bunu istesek çok yaxşı keçirə bilərik. Ama burada biz ne edirik? Daha çox telefonla məşğul olmaq, daha çox televiziyaya baxmaq, daha çox kompüterlə vaxt keçirmək və bütün bunlar nə edir? Yəni telefon olsun, kompüter olsun, bizə əks təsiri nədir? Biraz aqressivləşirik. Aqressivləşəndə qadınlarda və yaxud da kişilərdə hansı variant olur? Daha çox yemək yeməyə meyilli olur. Yəni bu danılmaz bir faktor. Ona görə biz bizi stres verici hadisələrdən biraz uzaqlaşmalıyıq. Günümüzü planlamalıyıq. Məşqçi isə belə məqamda kökəlməyin qarşısını idmanla ala biləcəyimizi deyir. Ayaqlar çiyin hizasında paralel dayanır və diqqət etdiyimiz digər nöqtə qamət düz bir şəkildə və dizlər barmaq uzun kəsməyəcək şəkildə. Hər hansı bir oturacaq və hər hansı bir pilləkəndə ola bilər bu. Növbəti hərəkətlərimiz qol hərəkətləridir. Qamətlik bir şəkildə. Bu hərəkətlər təxminən 3-4 yanaşma, 15-20 təkrar arası elənilə bilər. Mütəxəssislərin məsləhətlərinə əməl edərək həm sağlam qidalanmış olarıq, həm də vaxtımızı daha səmərəli keçirərik. Şəlalə Ağaşirinova, Teymur Hüseynli, ATV Xəbər.